Hər Diqqət Mərkəzində sizə Rəmiz İdrisoğlu salamlayır. Yaxın zamanda ölkəmizdə aqrar sığorta mexanizminin işə salınması gözlənilir. Bəs nə deməkdir aqrar sığorta və özündə hansı şərtləri ehtiva edəcək? Məhz bu mövzuda müzakirə aparacaq. Qonağımız iqtisadçı ekspert Əli Əhmədovdur. Hər vaxtınız xeyirli olsun Əli müəllim. Hər vaxtınız xeyirli olsun. Xoş gəlmisiniz. Təşəkkür edirəm, çox sağ olun. Əli müəllim, artıq fermerlər çoxdandır gözləyirdi belə bir yeniliyi və yaxın zamanda qeyd etdik ki, artıq bu mexanizm işə düşəcək. Nə deməkdir bu aqrar sığorta və nə vaxtdan tətbiqi planlaşdırılır? Təşəkkür edirəm. Belə aktual məsələyə toxunduğunuza görə ümumiyyətlə son illər Azərbaycanda aqrar sahə əsas biznes sahəsinə çevrilib. Əvvəllər indiyə qədər digər sahələrin sürətlə inkişaf etdiyi bir vaxtda aqrar sahə daha çox əhalinin məşğulluğu baxımından maraqlı idi ki, orada region əhalisinin böyük hissəsi aqrar sahədə kənd təsərrüfatından məşğuldur. Yəni bu ölkə üçün o baxımdan çox vacib sahə sayılırdı ki, orada böyük sayda əhali çalışır. Amma son illər aparılan tədbirlər, həm də dünyada baş verən proseslər nəticəsində Azərbaycanda da aqrar sahə artıq ciddi bir biznes sahəsinə çevrilib və necə deyirlər, buradan insanlar artıq biznes qurub pul qazanmağa başlayıblar. Dövlət də bu sahədə çox ciddi tədbirlər görür. Müxtəlif addımlar atır, çox effektiv, yaxşı mexanizmlər tətbiq edir ki, həvəsləndirsin. Belə bir mexanizmləri söhbətin gedişində də biz toxunarıq və növbəti belə bir mexanizm aqrar sığortadır. Aqrar sığortanın Azərbaycanda formal olaraq illər əvvəl olub dövlət tərəfindən. Amma bu, belə deyək, heç buna aqrar sığorta da demək doğru deyil. Sadəcə dövlətin bir dəstəyi vardı ki, aqrar sığorta etmək istəyənlərə biz dəstək verəcəyik. Yəni fermer özü gedib sığorta şirkəti tapmalıdır. O şirkət razılaşmalıdır ki, onun heyvanlarını yaxud əkin sahələrini sığortalasın, razılaşmalıdır hələ. Ondan sonra öz şərtlərini deməlidir. Ondan sonra əgər fermer razılaşarsa və dövlətdən dəstək alıb sığortalayacaqdır öz heyvanlarını və təsərrüfatını. Təbii ki, bu mexanizmdə o qədər boşluqlar vardı ki, bu heç işləmədi. Fermerlər heç bunun faydasını görmədi. Hətta Maliyyə Naziri neçə illər büdcədə bunun üçün vəsait tutsa da nəzərdə, o vəsaitlər hər il istifadə olunmamış qaldı və çox təəccüblüdür ki, belə vəsait orada istifadəsiz qalır. Dediyim kimi, son illər Azərbaycanda kənd təsərrüfatına artıq iri investisiyalar qoyulmağa başlayır. Yəni ki, kənd təsərrüfatına təkcə kəndlilər pul qoymur. Artıq siz bəlkə də bizim tanışlarımız arasında da belə insanlar var ki, onlar Bakıda yaşayırlar, bölgələrdə ya heyvandarlıq təsərrüfatları var, ya orada torpaqları var, artıq təsərrüfat yaradıblar, əkin, biçin sahələr var, özləri Bakıda yaşayırlar. Yəni bunlar investordular, ora pul yatırıblar və qazanc əldə etmək üçün. Və ona görə də artıq belə bu investisiyaların qorunmağın vaxtı çatmışdı. Və ona görə də Azərbaycanda aqrar sığorta haqqında qanun qəbul olundu və qanunun tətbiqi ilə bağlı dövlət başçısının ötən ilin avqustunda fərmanı oldu. Həmin qanunun tətbiqi haqqında fərmanla birlikdə həm də Azərbaycanda aqrar sığorta fondu yaradıldı. Aqrar sığorta fondu ölkədə bütün həm heyvandarlıq, həm bitkilərin, həm də balıqların sığortasını həyata keçirəcəkdir. Bəs necə işləyəcək ümumiyyətlə bu sistem? Deməli, sadə şəkildə desək, kimin təsərrüfatı varsa, heyvandarlıq təsərrüfatı, əkinçilik sahəsi, məsələn, üzüm bağı varsa və yaxud da süllük inəkləri və camışları varsa, onlar müraciət edəcəklər. Fonda yox, yeni aqrar sığorta, müştərək sığorta şirkəti yaradılır. Yeni bir şirkət yaradılır və fermerlər onlara müraciət edəcəklər, həmin şirkətə və həmin şirkət aqrar sığorta fonduna müraciət edərək bu fermerin təsərrüfatını sığortalayacaq. Deməli, var aqrar sığorta fondu. Bu, tam dövlətin vəsaiti ilə yaradılmış fonddur. Var aqrar sığorta şirkəti. Bu, müştərək şirkəti. Bunun 7 sığorta şirkəti birləşərək yaradıblar. Bu, onun üçün yaradıblar ki, aqrar sığorta fondunun bütün regionlarda filialı yoxdur. Fermerlər isə öz təsərrüfatını sığortalamaq üçün Bakıya gəlməli deyirlər. Ona görə də bu şirkət yaradılıb ki, ona üzv olan şirkətlər, tutaq ki, A şirkəti bu müştərək şirkətin təsisçisidir, üzvüdür və həmin o şirkətin regionda olan filialına fermer yaxınlaşıb sığorta üçün müraciət edəcəkdir. O şirkətlər də sənədləri göndərəcəklər, belə sadə şəkildə desək, Bakıya və Bakıda razılıq veriləcək ki, bu fermerin təsərrüfatı sığorta sənədləri göndərsin deyəndə bunlar hamısı elektron şəkildə baş verəcək. Mən sadə olmağın üçün deyirəm. Bu sistemi bizim öyrəşdiyimiz, yəni ənənəvi, məsələn, avtomobil sığortasından, ev sığortasından fərqi ondan ibarətdir ki, burada sığorta şirkəti ödəniş verməyəcək.
Yəni bizim həmişə sığortadan narazı qaldığımız, mübahisəyə səbəb olan nə idi? Sığorta şirkəti deyirdi ki, məsələn, zərər az dəyib və yaxud da günah sizdə olub belə. Bu problem yaradırdı həmişə. Burada artıq sığorta şirkəti belə kobud desə agent kimi işləyir. Ancaq fermerlərdən müraciətləri alıb fonda ötürür. Ödəniş ancaq fond tərəfindən gedir. Bu da imkan verir ki, fermerlər heç bir problem olmadan, mübahisəsiz o vəsaitləri alsınlar, dəyən zərəri geri qaytarsınlar. Aynen, bəs özəl sığorta şirkətləri də bu işə cəlb ediləcəkmi? Bəli, mən dediyim kimi 7 şirkət iştirak edir artıq burada. Aqrar Sığorta Fondu bütün ölkədəki bütün şirkətlərə müraciət edib ki, kim istəsə bu sistemə qoşulsun, burada iştirakçı olsun. Həmin şirkətlərdən 7-si iştirak edir. Bundan sonra da hansı şirkət istəsə qoşula bilər. Yəni burada belə yaratdıq, artıq bitdi deyil. Yəni onsuz da açıqdır proses. Onlar müraciət edirlər. Deməli, şirkəti yaradan özəl şirkətlərdir, müştərək şirkəti yaradan özəl şirkətlərdir. Onların da hamısının bölgələrdə filiallar var. Tutaq ki, hansısa şirkətin Bərdədə filialı var. Bərdədəki fermer Bakıya gəlməli deyil, bölgədə həmin şirkətin ofisinə yaxınlaşır. Onlar da sənədlərini Bakıya göndərirlər və Bakıda burada sənədləri araşdırıb, razılıq verirlər və fermerin təsərrüfatı sığortalanır. Əlmə, bir də müstəqil sığorta ekspertləri ilə bağlı bir elan verilmişdi. Onların işi nədən ibarət olacaq? Bu əslində aqrar sığortanın yaradılması çoxlu faydalar gətirir ölkə iqtisadiyyatına və aqrar sahənin özünə də. Bunun faydalarından biri də sadə desək yeni bir peşənin yaradılmasıdır. Bu yeni bir peşədir, belə demək olar. Biz prosesi əvvəldən deyə, tutaq ki, fermer sığorta şirkətinə müraciət edir ki, mən təsərrüfatımı sığortalamaq istəyirəm. Tutaq ki, heyvandarlıq təsərrüfatıdır. Bu təsərrüfatın mövcud olması, onun şəraiti, heyvanların şəraiti ilə bağlı, vəziyyəti ilə bağlı tanış olmaq üçün rəy lazımdır və həmin rəyi müstəqil ekspertlər verəcəklər. Müstəqil ekspertlər yaxınlaşırlar həmin o təsərrüfata, oradakı vəziyyətin hamısını öyrənirlər, heyvanlar xəstədir, bəlkə heyvanlar xəstədir, yaxud da bəlkə digər zədələri var və yaxud da digər problem var. O həm saxlama şəraiti ilə, həm heyvanların vəziyyətini araşdırıb bir rəy yazır və həmin rəy əsasında da həmin fermerin təsərrüfatı sığortalanır. Bu rəyi yazan müstəqil ekspertlər aqronomlardan və baytarlardan hazırlanacaqdır. İndi artıq bu prosesə başlanılıbdır, onların hazırlanmasına imtahan müəyyən olunub, imtahan təyin edilibdir ki, yəni şərt olacaq. Bəli, baytar və aqronomlar müraciət edib Dövlət İmtahan Mərkəzində imtahan verə bilərlər. Orada 2 mərhələli imtahandan keçərək müstəqil ekspert statusu alacaqlar. Mən buradan əgər belə peşə ilə məşğul olanlar bizi dinləyirsə, onlara demək istəyirəm ki, olduqca gəlirli peşədir. Yəni heyvanların təsərrüfatın vəziyyətinə aid rəy vermək və yaxud da hadisə olanda gedib o rəyi, hadisəni qiymətləndirmək, nə qədər zərər dəyib onu qiymətləndirmək də bu müstəqil ekspertlərin payına düşür. Bu prosesin ikisi də pullu xidmətdir. Yəni müstəqil ekspert burada dövlətdən xidmət haqqı alacaqdır. Hətta onun məsafə qət edib başqa əraziyə gedib gəlməyinin yol pulu da ona ödəniləcəkdir. Mən sizə deyim, Türkiyədə bu peşədə çalışanların aylıq əmək haqqı, yəni xidmət haqqı qazancı 10-12 min lirə arasındadır. Bu da harasa təxminən 1500, 2000, 1800 dollar arasındadır. Olduqca gəlirli bir sahədir. Əlmən, bəs şəffaflığı təmin etmək üçün necə olacaq? Çünki bu müstəqil ekspertlərdən söhbət gedir. Bəli, elə bayaqki məsələni biz sığorta şirkətləri misal çəkdik. Biz ənənəvi sığorta hadisəsini gözümüzün qabağına gətirək. Bizim həmişə adi həyatda, tutaq ki, avtomobil sığortasın. Qəza baş verəndə nə olur? Sığorta şirkəti çalışır ki, zərərin məbləğini azaltsın. Biz isə çalışırıq zərərin məbləğini artıraq ki, sığorta şirkətindən daha çox pul alaq. Yəni bu ənənəvi bir olan şeydir. Bəli. Və mübahisələr də bəzən buna görə yaranır. Müstəqil ekspertin üstünlüyü ondadır ki, bu institutun yaradılmasının artıq nə aqrar sığorta fondu, nə aqrar sığorta şirkəti, nə də fermer zərəri hesablamır. Müstəqil ekspert gəlir, təsərrüfata baxır, o müstəqildir, heç kimə tabe deyil. O hesablayır zərərin məbləğini və müraciət eləyir fondakı zərərin həcmi müəyyən məbləğdədir. İşinə necə nəzarət olunacaq? Yəni bu müstəqil ekspertlərin işinə. Bəli. Müstəqil ekspertlərin ümumiyyətlə bu sahədə şəffaf, onların özlərinə nəzarət eləmək üçün müxtəlif alqoritmlər düşünülübdür. Yəni dünyada belədir. Məsələn, belə bir şərt var. Əgər müstəqil ekspert hansısa təsərrüfata baxıb sığortalananda rəy veribsə, artıq o təsərrüfatda hadisə baş verəndə həmin ekspert ora gedə bilməz. Ora artıq başqa ekspert getməlidir. Bildiniz necə? Anladım. Yəni ki, bunlar dolayısıyla bir-birinə nəzarət etməlidir. Sonra bir təsərrüfata 2 dəfə eyni ekspert gedə bilməz. Çünki bunlar, necə deyərlər, müəyyən negativ hallara
hipotetik olaraq da səbəb ola bilər. Yəni bunların özünə nəzarət eləmək və rotasiyanı təmin eləmək üçün çoxlu üsullar var. Bu bütün dünyada var. Bu sadədir. Yeri gəlmişkən bizdəki bu sistem, aqrar sığorta sistemi Türkiyənin çox effektiv bir kənd təsərrüfatı sığortası olan Tarsim sistemindən götürülübdür. Yəni biz onların təcrübəsindən Azərbaycan istifadə eləyir. Onların özü 2005-dən başlayıbdır. Özə başlayanda çoxlu problemlərlə üzləşiblər, müxtəlif zərərlərə düşüblər idarə etmədə. Amma onlar təkmilləşə indi ən yaxşı optimal vəziyyətə çatıblar. Biz artıq hazır, necə deyirlər, hazır təcrübəni göstərir. Onlar özləri də deyirlər ki, bizim problemləri siz yaşamayacaqsınız. Əli müəllim, bir məqam da maraqlıdır. Səhv etmirəmsə, ilk olaraq kənd təsərrüfatı heyvanlarından başlanacaq aqrar sığortanın edilməsi. Ümumiyyətlə, ilkin olaraq Nazirlər Komitəsinin müvafiq qərarları ilə sığortalanacaq sığorta predmetlərinin, belə deyək, aqrar sığorta predmetlərinin siyahısı müəyyən olunubdur. Bitkilər 14 bitki aiddir, bura məhsullara aiddir. Yəni, təkcə tutaq ki, ağac yox, onun məhsulu da aiddir və heyvanlar aiddir, bir də balıqlar. Heyvanlardan əsasən 1-3 yaşlı inəklər və camışlar, hansı ki, südlük məqsədlərindən üçün istifadə olunur. Bitkilərdən isə 14 ədəddir, tam siyahını ola bilər xatırlamayım, amma tutaq ki, arpa, buğda var, burada üzüm var, portağal var, fındıq var, çəltik var, pambıq var. Yəni bunlar böyük bir siyahıdır. Ümumilikdə bu bitkilər ki var, 14 bitki. Ölkədəki bütün əkin sahələrinin 84%-ni təşkil edir. Yəni maksimum kütləvi götürülübdür ki, bunlar olsunlar. Südlük heyvan bildiyimiz kimi hazırda ən gəlirli heyvan südlük heyvandır. Yəni tutaq ki, ətlik heyvan nə üçündür? O bir dəfə böyüyür, onu bir dəfə kəsilir və fermer ondan bir dəfə fayda götürür. Çünki bir dəfəli kəsilir, satılır. Amma südlük heyvan o davamlı süd verir və fermer üçün gəlir təmin edir. Ona görə də 1-7 yaşlı inək və camışlar sığortalanacaqdır. Özdə risklər də kifayət qədər genişdir. Yanğın riski var. Məsəl üçün bitkilər üçün zərər vericilərin hərəkəti, ziyan vericilərin hərəkəti, zəhərlənmələr, üçüncü şəxslərin hərəkəti, tutaq ki, kimsə gəlib tövlərini yandırırsa, onda da sığorta verilir. Heyvanlarda da onun kimi zəhərli otlardan zəhərlənmələr var, digər vəhşi heyvanların hücumu var. Yəni bu siyahı Nazirlər Komitəsinin qərarına təsdiqlənib, kifayət qədər geniş sahəni əhatə eləyir. Burada. Gələcəkdə isə əsas problemlərdən olan quraqlıq riskinin bura daxil edilməsi gözlənilir. Çünki quraqlıq artıq dünyada getdikcə ciddi bir problemə çevrilir. Fermerlər üçün də, bütün kənd təsərrüfatı üçün də və o riskdən də qorunmağın artıq vaxtı çatıbdır. Artıq yaxın vaxtlarda bununla bağlı işlər aparılır ki, gələn illər artıq quraqlıq riskində Azərbaycanda sığortalansın. Çünki fermerlər üçün çox vacibdir. Fermerlər demişkən, bəs əsasən hansı hadisələr onları narahat edir? Hansı məsələlər narahat edir fermerləri? Mən deyim, deməli, ümumiyyətlə bundan əvvəl də araşdırılırdı. Fermerləri əsas narahat eləyən məsələlərdən biri doludur. Məsəl üçün, kənd təsərrüfatında dolu olduqca böyük bir problemə səbəb olub. Ümumiyyətlə, bütün dünyada əkin sahələri üçün əsas problemlərdən biri doludur. Dolu və bitki xəstəlikləri var əkin sahələrində aşında. Və bu risk sığortalanır. Onlar özləri də etiraf edirlər. Özdə dolunun problemi nədən ibarətdir? Dolu ola bilər ki, böyük dolu, belə deyək, hissələri yaxsın. Daha iri hissəciklər. O məhsulu tamamilə məhv edə bilər. Onun yetişmə dövründə ola bilər, ağacı məhv edə bilər. Yəni, tamam, çox böyük zərər vura bilər. Ən pisi odur ki, yəni, hətta zəif dolu olanda da o məhsulu korlayır. Məsələn, biz üzüm alanda bazardan görürük ki, üzümlər çox şimal, hər tərəfi çox yaxşı, baxımlı, yəni dekorativ görünüşü də çox yaxşıdır. Bir də var ki, onun üstü ləkə-ləkədir, bəzi salxımda bəzi üzümlər zədələnibdir. Biz ona artıq həmin qiymətə almaq istəmərik və başqa üzüm alarıq. Onu da alsaq daha ucuz alarıq. Yəni, bu da dolayısıyla fermerə dəyən zərərdir. Aqrar sığorta mexanizmində belə işləyir. Tutaq ki, mənim bir 10 hektar üzüm bağım var. Dolu düşdü bunun 5 hektarına. Mən planlaşdırdım ki, bu üzümün kiloqramını 1 manatdan satacağım. Mən bunu təxmin deyirəm. Tutaq ki, biz bu 10 hektardan məsələn 30 min manat pul qazanacaqdıq. Təxminən deyək. 5 hektarına bunun dolu düşdü. Sığorta müstəqil ekspert gəlir. Həmin bağın müxtəlif yerlərindən belə deyək, yoxlamaq üçün hissələrə baxır. Sınaq hissələri götürür və əmin olur ki, burada belə deyək, bütün məhsul məhv olubdur. Və yaxud da orada salxımın hissələrini sayaraq məlum olur ki, burada məhsulun 80% məhv olub. Yəni bunun təxmini hesablamasını aparır və
fermerin itirdiyi ki vəsait var, hansı ki, məsələn, 30 min manat qazanacaqdı. İndi o cəmi yarısı məhv olubdur, yarısı qalıb. İtirdiyi 15 min manat ona qaytarılacaqdır. Yəni, bu olduqca çox vacib bir dəstəkdir. Fermer özü də böyük məbləğ olmayacaqdır. Yəni, kifayət qədər hər bir fermerin gücü çatan məbləğ olacaqdır və əvəzində onun müqabilində çox yaxşı bir müdafiə əldə edəcək. Bir də hər kəs bundan faydalana biləcəkmi bütün fermerlər? Bəli, Azərbaycanda ümumiyyətlə aqrar sahə özü çox riskli olduğuna görə təsəvvür eləyin də, məsələn, biz evi yanğın riskindən qorumaq üçün çox asandır da, sadəcə ehtiyatlı oluruq, bütün elektrik naqillərinə diqqət yetiririk ki, onlar bir-birinlə birləşib qısa qapanma yaratmasınlar və digər riskləri idarə edə bilirik. Əkin sahəsində dolu düşərsə, bunu heç cürə idarə etmək mümkün deyil. Yəni, dolu düşəcəksə, düşər. Belədir. Ona görə də aqrar sahə ümumiyyətlə çox riskli sayılır. Bunun qarşısını almaq üçün isə fermerlərə qarşı müxtəlif tələblər qoyulacaqdır. Bu tələblər indiyə qədər də var idi. Sadəcə xatırladılacaq ki, bax, belə bir tələblər var, siz onlara əməl edin. Nədir bu? Tutaq ki, əkin sahələrinə əgər aqrotexniki qulluq aparılmalıdırsa, aparılmalıdır. Yəni, məsələn, ziyanvericilərə qarşı dərmanlama olmalıdır, olmalıdır. Tutaq ki, hansısa fermer hesab eləsə ki, məndə ziyanverici yoxdur, mən qənaət eləyim, bu dərmanı almayım. Amma sabahlarım həmin o qənaətə görə zərərvericilər onun bütün məhsulunu məhv edə bilərlər. Digər tərəfdən, hansısa heyvandarlıq təsərrüfatında, əgər burada vəhşi heyvan riski varsa, o tövlərin daha yaxşı qorunmasını tutaq ki, belə eləməlidir. Məsələn, orada bir üçüncü şəxsin hərəkətindən qorumaq üçün orada bir kameralar quraşdırsa daha yaxşı olar. Amma bu şərt deyil, belə tələb deyil. Mən sadəcə sadalayıram ki, fermerin özü də müəyyən tələblərə əməl etməlidir. Tutaq ki, heyvanlardırsa, onlar vaxtında peyvəndlənməlidir. Onlara vaxtında müxtəlif peyvəndlər vurulmalıdır və onlar bir qalanmalıdır. Məsələn, bəlkə siz görmüsünüz, kənd yerində daha çox bu təsərrüfatlarda olur. Heyvanların qulağında onların nömrələri olur. Bəli, bəli. Bu ona görə bir qalanır ki, sabah hadisə baş verəndə, tutaq ki, inək, camış, tələf olanda ekspert əmin olsun ki, bu doğrudan həmin heyvandır. Digər əsas tələb, ən vacib tələb ondan ibarətdir ki, fermer, yəni ya heyvandarlıq təsərrüfatının sahibi, ya əkin sahəsinin sahibinin hökmən elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyata alınmalıdır. Bu sistemin işi nədən ibarət? Bu sistem, ümumiyyətlə indi bu sistem var. İndi məsəl üçün istənilən ciddi bu sahələ məşğul olan hamısı burada qeydiyyatdan keçibdir. Nədir bu sistem? İndiyə qədər belə idi. Bu subsidiyada yarandı, subsidiya verilməsi üçün yarandı. Əvvəllər subsidiya almaq üçün siyahılar tutulurdu. Adamlar gedirdilər bölgələrə, baxırdılar bu nə qədər ərazisi var və yaxud da o məlumat verirdi. Burada müxtəlif belə deyək, manipulyasiyalar olurdu. Kimsə səhv məlumat verirdi, çox subsidiya almaq üçün sahəni çox göstərdi. Sonra o gedirdi, başqa adam həmin sahəni göstərib ikinci bir qeydiyyatdan. İndi belə hallar yoxdur. Elektron kənd təsərrüfatı sistemində hamı öz ərazisini göstərir, hansı məhsulu əkir, onu göstərir, bütün özünə aid məlumatları orada daxil eləyir. Bunun vasitəsilə subsidiya verilir kənd təsərrüfatı iştirakçılarına. İndi isə aqrar sığortada da o şəxslər, məsələn, əkin sahələrində sığortalanacaq ki, onlar hökmən elektron kənd təsərrüfatına qeydiyyatdan keçmir. Bu nə üçün lazımdır? Tutaq ki, mənim 10 hektar ərazim var, mən amma gəlib deyirəm ki, mən 20 hektar ərazini sığortalayacağam və mənim çox böyük ərazim vardı, batdı, mənə kompensasiya verin. Halbuki elektron kənd təsərrüfatı sistemində göstərilib mənim 10 hektar ərazim var. Heyvanlar da belə qeydiyyatdan keçiriləcəkdir. Yəni, bunlar hamısı əsas tərəflərdən biridir. Zamanımız artıq daralır. Sığorta haqları nə qədər olacaq və necə ödənilməsi planlaşdırılır? Elə bu aqrar sığortada ən böyük hökumət tərəfindən, dövlət tərəfindən dəstəyin əsas göstəricilərindən biri sığorta haqları ilə bağlıdır. İndi fermerlər yəqin bizə baxanda fikirləşir ki, bunlar çox yaxşıdır. Görəsən, mən nə qədər sığorta haqqı ödəyəcəm bunun üçün. Sığorta haqqı hazırda hazırlanır, təsdiqlənəcəkdir yaxın vaxtlarda. Amma onlar Türkiyədəkindən aşağı olacaqdır, onu demək olar. Və ən əsas odur ki, onun yarısını dövlət ödəyəcək. Tutaq ki, misal üçün deyim, qiyməti 3500-3000 manat və yaxud da 2500 manat olan bir inək, hansı ki, xaricdən alınıb cins inəkdir, onlar xüsusi şəraitə saxlanmalılar. Tutaq ki, onların saxlanması üçün sığorta haqqı 200 manatdır. İlk baxışdan böyük məbləğ görünə bilər. Tutaq ki, kiminsə 50 heyvanı varsa, bu 200 manatdan bunlar böyük məbləğ. Amma bunun yarısını dövlət ödəyir. Qalan yarısını, qalan 50%-ni fermer aylarla birlikdə hissə-hissə ödəyir. Bu olduqca böyük dəstəkdir. Yəni, fermer demək olar ki, böyük məbləğ ödəməli deyil, nə vaxtsa. Bax, bu cürə, sığorta ödənişi necə baş verir? Hadisə baş verirsə, fermer müraciət eləyir
hardakı sığortalanmışdı, müraciət eləmişdi, ora, yəni yerli sığorta şirkətinə dərhal müstəqil ekspert hadisə yerinə gedir və o hadisəni araşdırır, səbəblərini araşdırır və baxır, görür ki, neçə heyvan ölüb və hansısa heyvan kəsilə bilərmi? Yəni o kəsimə göndərməklə bir hissəsində olsa ziyanın kompensasiya eləmək olarmı? Bu heyvan darığına və yaxud da əkin sahələrində hesablanır, nə qədər zərər dəyibsə bunun pulu ödənilir. Digər bir məsələ var ki, tutaq ki, fermer əkin sahəsində əkin işi aparıbdır, səpin olubdur və üstündən çox qısa müddət keçib, heç bitki yerdən çıxmamış hadisə baş verir. Ta ki, dolu düşüb, sel gəlib, yağış yağıb və bu məhv olubdur əkin. Onda iki cür dəstək ola bilər Aqrar Sığorta Fondu. Ona təklif olunacaq ki, gəl biz sənə ödəyək, bu bitkini təzədən ək, yenidən ək, əgər o vaxt keçməyibsə, əkin vaxtı keçməyibsə. Bu razılaşır və ona ödəniş olunur, həmin o nə qədər xərci varsa ödənilir, o təzədən əkir, amma yenə də onun aqrar sığortası qüvvəsində qalır. Yəni o bir dəfə hadisəyə görə o aqrar sığortasını itirmir. Gələcəkdə hətta həmin sahədə yeni hadisə baş versə, bir dəfə elədiyi sığortaya görə həmin o kompensasiyanı yenə ala biləcəkdir. Aydındır, təşəkkür edirəm müəlliməm. Ətraflı izah verdiniz bütün suallara. Qeyd edim ki, bugün biz aqrar sığorta sistemindən danışdıq. Qonağımız iqtisadçı ekspert Əli Əhmədov idi. Mövzun diqqət mərkəzinə Ramiz İdrisoğlu gətirdi. Görüşmək ümidi ilə.